Bu gün mən sizə möhtəşəm qolbaqları haqqında məlumat verəcəm. Bax belə çox gözəl qolbağıdır. Ağ rəngimiz var, qızılı rəngimiz var, qara rəng var. Mənim özüm də baxın, həmçində qaradan istifadə edirəm. Mən çox sevirəm bunu. Düzdür, qara kişilər üçündür, amma mən çox sevdiyim üçün, bilmirəm fasonumu, görünüşünü çox bunu bəyənirəm. Bunu istifadə edirəm. Məsələn, ağ daha gözəldir, zövqləndir əlbəttə ki. Amma bunun özünün funksiyası nədən ibarətdir? Qan dövranı normaya salır, təzyiqi ümumiyyətcə normada saxlayır, əl-ayaq uyuşmasına çox gözəl təsir eləyir, yuxusuzluq problemini aradan götürür. Çox möhtəşəm qolbaqlarımız idi. Demək olar ki, 10 il idi, yox idi. O, yenicə gəlib, yeni, yəni 2 ayda artıq ucu bizdədir bu qolbaqlar. Amma yenə də deyirəm, sayları çox məhduddur, az qalıb. Yəni kim ki istifadə eləyənlər, elə məndən məsəl üçün bugün 3 dənəsini götürdülər, amma o şəxslər götürdü ki, onlar artıq ucu bunu bir müddət alıb özləri istifadə etmiş insanlar idi. Kiminsə hədiyyə üçün götürdülər. Çox gözəl, yəni möhtəşəm bir qolbaqlardır.